Salam əzizləyicilər, hər birinizi xoş gördük. DİM 20 variant sınaq kitabının 5-ci sınağındayıq, 9-cu sinifdən. Sınaqların davamlı gəlməsi üçün onsuz da gəlir deməyin. Dəstək olmayınız biz üçün çox önəmlidir. Bəyənməyi, abunə olmağı və paylaşmağı unutmayın. Siz nə qədər çox bəyənsəniz, yorum yazsanız, paylaşsanız bir o qədər də biz həvəslənirik. Burada vaxt itirmədən yazırıq. Abunə olun. Paylaşın, laşın, bəyənin, yənin, bəzən xəttim yaxşı olur, bəzən pis. Deməli, keçirib 5-ci sınağın ilk qrammatik suallarına və mövzu olaraq burada gördüyümüz kimi köməkçinin hissələrdir. Vaxt itirmədən modal sözlərlə bağlı məntiqi ardıcılığı tamamlayın. Əvvəla, xülasə, nəticə bildirən modal sözlərə aiddir. Buna görə də biz nəticə bildirən modal sözü tapacağıq. Cavabımız bəyəlikdə də həqiqətən, deməli, elə bil, güman şübhə bildirir. Olsun ki, deyəsən, yəqinlik bildirir. Məncə fikrin mənbəyini bildirir. Həqiqətən təsdiq bildirir. Ona görə cavabımız A variantı. Növbəti, nümunədə yalnız qrammatik mənası olan sözlərin işlənmə arzıq. Ay, nida. Nida birinci hansıdır? 5. Ay qardaşlar, hamı düşünür ki, bu bağlayıcı, bu olacaq 2, sanki modal söz, sanki elə bilici güya, bu olur modal söz, həmin parçalar mənim günahımdan bazıda ilişib qalıb. İnanın, mənimlə heç bir əlaqəsi yoxdur. Sonra görün, nə var burada? Sanki həmin parçalar mənim günahımdan bazada ilişib qalıb. İnanın, mənimlə. Aha, mənimlə sözü var. Bu da lalə. Bu da qoşmadır. Qoşma olduğuna görə nə edirik biz bunu? Eləyirik. 1. Deməli, 5, 2, 4, 1. Növbəti sual. 3. Cədvələ əsasən biri doğru deyil. Elə bil, sanki cuya modal söz deyil. Modal sözdür axı. Yanlışdır. Doğru deyil istəyir. Bu elə bil sanki sözləri modal söz deyil. Olduqca maraqlıdır cümləsinin. Olduqca maraqlıdır. İlk söz ədaddır. Bəli. Bu modal sözdür axı. Yanlışdır. Səhərə də oxumuşdu cümləsində qoşma var. Səhərə qədər oxumuşdu, doğrudur. Körpəcə uşaqlar isə cümləsində ədat var. Bu mənzərə çox gözəldir. Doğrudur, ədat var. Bu doğrudur. Elə bil sanki sözləri modal söz deyil. Modal sözdür, yaxı, elə bil modal söz deyil, yanlışdır. Burada doğrudur yazılmalıdır. Dur. Çünki cadcə ədatdır. Cavab D var. Modal, elə bil sanki sözləri modal söz deyil. Yanlışdır. Çünki modal sözlülər olar. Bu da doğru yazılıb. Ona görə cavabımız D variantı. Biraz diqqətsiz deyiləyəndə bu tip sualları biraz çaşdırmaq olur. Nümunələrin birində köməkçinin hissəsilə bağlı vergül düzgün işlədilməmişdir. Sən çıxdın qarşıma duzla, çörəklə qoşma. Biz əlbəttə hər iki tərəfində modal sözdə işlənəcəyik. Sən də afərin modal sözdə işlənəcək. Gəlmədi. Çünki biz ona baxın, çünkidən sonra vergül qoyulmaz D variantı səhvdir. Halbuki indi o da, biz də dadan sonra, birinci dadan sonra vergül qoyula bilir. Deməli cavabımız D variantı. 5-ci sual. Biraz böyüdək. Siz də rahat görün. O gələn şagirdlə səncə maraqlandı ki, deməli, cümləsində yalnız qrammatik mənalı sözlərin əsasında, yalnız biri budur, biri budur, biri də budur. Deməli, şagird ilə bu qoşmadır, səncə modal sözdür, ki, ədaddır. Deməli, onlara uyğunluqları istəyir bizdən. Səncə həm leksik,
həm də qrammatik mənaya malik olan nitq səsi kimi düşünülə bilər. Sən qədər maraqlandı ki, və yaxud o gələn şagirdlə səncə maraqlandı. Xeyr, çünki hər iki tərəfində vergül qoyulduğuna görə o qoşma kimi düşünülə bilməz. Sən qədər olsa. Cümlədə 3 müxtəlif köməkçi hissəsinə aid söz var. 2 doğrudur. Bağlayıcı aid olduğu sözə bitişik yazılmışdır. Bağlayıcı xeyr ayrı yazılıb. Bu yanlışdır. Ədat hissəyəcan ifadə edib doğru. Bir hissə xeyr sualdır. Sualdır bu. Təsir gücünü qüvvətləndirmək. Vergül işarələri çıxarsa köməkçi hissənin sayı dəyişməz. Vergül say dəyişməz. Məna dəyişər amma say dəyişməz. Deməli cavabımız 2-4 olacaq. B variantı. Çünki ədat hissəyəcan ifadə etməyib. Burada ədat sual ədatı kimi işlənib. Yanlış fikri müəyyən edin. Da, də iki fərqli köməkçi hissəsi kimi düşünülə bilər. Bəli, həm bağlayıcı, həm ədat kimi. Elə bil sanki sözləri sözlərdən vergüllə ayrılmır. Doğrudur. Modal sözlə elə bil ki, sanki guya sözləri vergüldən istifadə olunmur. İlə sözünün qrammatik mənalar fərqlənə bilər. Həm qoşma, həm bağlayıcı kimi bəli. Yəni ancaq yerinə görə həm fikri qüvvətləndirə, həm də əlaqə yarada bilər. Deməli, həm bağlayıcı ola bilər, həm də ədat ola bilər. Doğrudur. Heç bir çağırış indasından sonra vergül qoyulmur. Yanlışdır. Çağırış indalarından sonra əgər bir isimdən işlənmirsə, özündən sonra vergül qoyula bilər. Deməli, cavabımız E variantı. 7-ci sual. Altından xətt çəkilmiş sözlər əsasında Euler-Venn diaqramında yanlış fikirləri müəyyən edin. Görək. Deməli, gəlsənə, bu ədatdır. Bu sanaysa, feil üzərinə gəlsin ədatdır. Feil üzərinə gəlsin ədatdır. Deməli, baxırıq. Bir əsas bir köməkçinin nitq hissəsindən ibarətdir. Bir əsas bir köməkçi hissəsindən ibarətdir. Bu yanlışdır. Hərəkət bildirmir, bu doğrudur. Sual cavab vermir, yanlışdır. Təsriflənən feil ədatla işlənib. Təsriflənən feil ədatı bu doğrudur. Şəxs sonluğu işlənmişdir, yanlışdır. Çünki bu ədatdır. Cavabımız 1, 3, 5. Deməli, 1, 3, 5 olduğuna görə cavabımız D variantı. Növbəti 8-ci sual. Nümunələrin birində 2 ədatdır. Mənə dedi ki, sabah gələcək. Mənə dedi ki, sabah gələcək. Xeyr, ədat deyil, özündən sonra verəcəm. Madam ki, birlikdə işlənir, olmaz. İndiki uşaqlar leksik şəkilçi. Sən ki, doğrudan da tapşırılın ötəsindən gələrsən, burada olar, çünki burada vergüllər modal sözün vergülüdür. Ona görə cavabımız burada olacaq D variantı. De ki, nəyi de, feilin yanında gəlir və özündən sonra vergül var, bağlayıcıdır. Cümlələrin birində cadəcə nitq hissəsi kimi fərqlidir. Deməli, yol boyu ilə qoşma. Əvəzlik mənasına görə qoşma. O, yaşına görə qoşma. Zərrə qədər qoşma. Quruca, bu ədatdır. Quruca anım qalıb, o da yəni quruca qüvvətləndirici ədatı cavabımız E variantı. Sizə doğru atılmış addımlara doğru münasibət vacibdir. Sizə doğru qoşmadır, doğru münasibət də sifətdir. Deməli, qoşma sifət olacaq, cavabımız A variantı. Keçirik mətnə. Mətnimizi oxuyuruq. Əslində, sizin oxumağınız daha məntiqlidir. Mənim burada oxuyub vaxt itirməyə dəyməz. Çünki suallar olduqca, mən kitabı da yanında açıq qoyum ki, əgər oradan baxanda sualların əvvəlinə daha qayıtmayım. Buradan sizə baxım, deyim onu. Deməli, atanın arzusudur, atanın arzusu uşaqları məktəbi qutarır. Məktəbi qutarandan sonra ata uşaqlarını universitetdə oxutdurmaq istəyir. Sadəcə pulu olmur. Balaca oğlanın atasına deyir ki, ata, gəl böyük qardaşımı göndərək, o geçsin oxusun, mən də oxuyaram, sən də pul verərsən, mən də pul verərəm. Pul göndərərik və o oxuya bilər, sonra o gələr, mənə pul göndərər, mən oxuyaram. Belə bir mətn olur. Sonra həmin kişi, Bilal kişiyə gəlib yoldan gitəndə başqası ona deyir ki, sən uşaqlarını oxuyub qutarıb məktəbi gətir, onlara iş vermiş dəsinlər. Bu deyir ki, mənim uşaqlarımı oxudurmaq fikrindəyəm. Ona da gülürlər ki, yəni bu qutarıb eləyib, neynisən ki, oxudurursan. Mətinin qısa məzmunu budur. İndi biz mətni mən suallarını işləyək. Mətinlə bağlı verilmiş fikirlərdən səhv olanı seçin. Deyir ki,
Mirzənin böyük oğlunun təklifinə, Mirzənin böyük oğlu vermir, Mirzənin kiçik oğlu təklif verir. Kiçik oğlu təklif verdiyinə görə cavabımız olacaq A variantı. Feyzullah müəllim uşaqların qarşısına qalmış kimi görünməyə çalışırdı, doğrudur, sonda. Feyzullah müəllim ilə Bilal kişinin dünya görüşü fərqlidir, bəli, çünki Feyzullah müəllim onlara iş təklif edir, Bilal kişi uşaqlarını oxuturmaq istəyir. Bilal kişinin maddi vəziyyəti zəifdir, bəli, universitetdə oxuturacağını hər kəs gücü çatmağını düşünür. Ata övladlarına ali təhsil almasını arzulayır, bu da doğrudur. Növbəti keçirik 12-ci suala. 12-ci sual yan tərəfdədir. Görək 12-ci sualda bizdən nə istəyir. Mətnə görə nəyə ehtimal etmək mümkündür? Baxın, buna diqqətli olun. Mən də bəzən oxumuruq, çaşırıq. Mümkündür. Əzlağa Bilal kişinin yaxın qohumudur. Ehtimal deyil. Bilal kişi təhsilin əhəmiyyətini deməli Bilal kişi təhsilin əhəmiyyətini anlayır. Bəli, anlayır. Bu faktdan görünür. Bilal kişinin yaxın qohumudur. Burada da olmalıdır, baxın. Gəlin bura baxın, deyir Əzizağa, Feyzullah müəllim, nə buyursan? Əzizağa kişi, sabahın xeyir. Feyzullah müəllim, səni təbrik edirəm. Əzizağanın geniş dükanında oturub. Dönüb gördü ki, səsləyən bazarının müdiri Feyzullah müəllim. O Əzizağanın geniş dükanında oturub, oradan əlidir. Bilal kişi könülsü Feyzullah müəllim tərəf getdi. Aha, deməli, bu haqda məlumat ümumiyyətlə yoxdur. Çünki bazarda işləyən bir dükandır, bunun qohumluğun əlaqəsi yoxdur. Bilal kişinin olanların məktəb bitirdiyi bir insan bilirdi, bəli, çünki Feyzullah müəllim bilirdi, kəndi halısı bilirdi. Feyzullah müəllim ilə Bilal kişinin münasibətləri yaxşı deyil, bu ehtimaldır, düşünürəm, çünki Feyzullah müəllimin, Bilal kişinin sözünə görə Feyzullah müəllim onlara qoyur. Əzdağa bazarın müdiri idi, Əzdağa bazarın müdiri deyildi, Feyzullah bazarın müdiri idi, cavabımız D variantı. Növbəti 13-cü sual. Mətn əsasında sxemi tamamlayan fikirləri müəyyən edin. Deməli, səbəb. Bilal kişinin arzusu bu idi ki, övladları ali təhsil görsün, ali məktəbdə oxumağı düşünürdü. Bir düzdür. Orta məktəb təhsil yarımçıqlıq hesab edirdi. Bilal kişi doğrudur. Uşaqların təhsil şəfiqanın məsləhəti idi. Xeyr, Bilal kişinin məsləhəti idi. Bilal kişi uşaqları Feyzullah müəllimin yanında işə qoymaq istəyirdi, istəmirdi. Ali təhsil almaq Pərvizin uşaqlıq arzusu idi. Ola bilərdi, amma əsas fikir Bilal kişinin idi. Bilal kişi onların beyninə salmışdı və uşaqlarda razılaşırdılar. Deməli, cavabımız 1-2 E variantı. Növbəti 14-cü sual. Qarşısında üç bucaq işarəsi qoyulmuş dialoq parçasındakı məlumat əsasında Bilal kişinin hansı xüsusiyyətləri baxın, Şəfiqə, uşaqlar məktəbi qurtarıblar, bunları belə qoymaq olmaz, yarımçıqlıda fayda olmaz, yəni təhsilə önəm verir, onların oxutmağı istəyir, amma həm də vəziyyəti yoxsuldur. Deməli, marifçi idi, yəni təhsilə önəm verirdi, marifçi idi. İşgüzar olduğu haqqında var, amma burada məlumat verilməyib. Uzaq görən idi, çünki gələcəkdə lazım olacağını bilirdi. Bu hissədə tələbkarlıq və qənaətçilikdən getmir, sadəcə yoxsul idi o. Deməli, cavabımız oldu 1-5. 15-ci suala baxırıq. Hansı cümlədə mətndə üzərində rəqəm yazılmış sözlərdən biri ilə kontekstə uyğun yaxın mənalı söz yoxdur? Belə deyək də, birinci sözümüz bizim Bilal ki, Şam vaxtı. Şam vaxtı bu birinci sözdür. Şam. Şam. Bu yaxınlıqdır. Şam imi. Doğrudur. Növbəti, ikinci sözümüz bizim məktəbi qurtarmaq, bitirmək mənası. Həsən ki, işini bitirib, qurtarıb, qapını bağladı, qurtarmaq. Qurtarmaq. Bu da doğrudur. Üçüncü sözümüz bizim gücüm, oxutmağa gücüm çatmaz. Biraz sürtünmə qüvvəsi ilə bağlı olan mövzunu, biz sürtünmə qüvvəsi ilə bağlı olan mövzunu, rəqəm yazısı biri kontekstə uyğun yaxın mənalı söz yoxdur. Güc sözünə aid yoxdur axı burada. Digərinə baxaq, dördüncü sözümüz bizim pul qazanmaq. Kərim əldə etdiyi qazanc, qazanmaqdır burada. Qazanmaq, əldə etmək. Beşinci sözümüz bizim səsləyən. O elə sürətlə keçdi ki, onu çağıran və səsləyən. Güclə sürtünmə də eyni deyil, cavabımız E variantı. Keçirik biz 16-cı suala. 16-cı suala görək bizdən nə istəyir? Çərçivədə verilən sözlə bağlı doğru fikirlər. Çərçivə daxilində verilən geniş dükan. Geniş. Özündən sonra gələn sözdə dükandır. Mən burada kitabdan baxıram sizə, deyirəm, da mətni ötürmürəm. Çərçivədə verilən sözlə bağlı doğru fikirləri müəyyən
Edin, həqiqi mənalıdır. Geniş dükan, bəli. Miqyası, ölçüsü böyük mənasında işlənmişdir. Miqyası, ölçüsü, bəli, geniş dükan mənasındadır. Məcazi deyil, sahə etibarı çox böyük deməkdir. Ətraflı sözünün qarşılığıdır. Xeyr, ətraflı dükan demək olmaz. Bu uşağın çox geniş dünya görüşü burada məcazi mənadır. Ona görə bizə həqiqi məna lazımdır. Uyğun qoyduğumuz variantlar 1-2-4. 1-2-4-də bir dənə E variantında var. Növbəti 17-ci sual. Əvvəlində rəqəm yazılmış hansı cümlədə bütün sözlər həqiqi məna alır? Əvvəlində rəqəm yazılmış sözlərdən birincisi, Bilal kişinin oğlanlarının ikisi də eyni ildə orta məktəbi bitirmişdi. Deməli, birdə hamısı həqiqi məna aldı, bir. İkini oxuyuram mən burdan. İki, mənim bunları ali məktəbə oxumağa gücüm çatmaz. Bu gücüm çatmaz mənası məcazi mənadadır. İki olmaz, ikiləri çıxırıq. Uşaqlar, mən mətni burada göstərmirəm, sadəcə siz üçün oxuyuram. Üçə baxırıq. Mən də başlayım işləməyə. Uşaqlara əlavə dərs keçərəm. Mən də başlayım işləməyə. Uşaqlara əl keçirəm. Qazandığım pulu göndərərəm Ceyhuna. Həmin cümlədir də. Ha? Bütün sözlər həqiqi mənadadır. İşə başlamaq. İşə başlamaq məcazi mənadadır. Başlayım işləməyə. Uşaqlara əlavə dərs keçərəm. İşə başlamaq məcazi mənadadır. Üçü də çıxırıq. Üçü də çıxırıq. Yerdə qaldı 4-5. Qazandığım pulu göndərirəm Ceyhuna, bu ola bilər. Ailədə hamı bu fikri bəyəndi. Bu da həqiqi mənalı. Deməli, cavabımız C variantı. Mətnin nəticə hissəsi ilə hansı cümlə ilə başlansa məzmuna uyğun olar və təkrarlanmaz. Deməli, mətnin nəticə hissəsində deyir ki, görürsən əzizlərə, cəmat necə azğınlaşıb. Buna deyən gərək, nə eləyirsən ali təhsil görmüş oğlu? İki oğlun məktəbi bitirib. Abzasdan başlasa və fikir təkrarlanmaz. Orada deyir ki, baxın, görürsən, əzizlərə, cəmat, əzizlərə, görürsən, əzizlərə, baxaq, Bilal kişi başını buladı və cavab vermədi. Hansı cümlə ilə başlansa, mətnin nəticə hissəsi hansı cümlə ilə başlansa, məzmuna uyğun olar və təkrarlanmaz. Bilal kişinin başını bulayıb heç bir cavab vermədi. Bu təkrarlanmış ola bilər, çünki getdi o. Yer üzünün ən yaxşı təhsil almaqdır. Bunun nəticə hissəsinə əlaqəsi yoxdur. Bir də nəticə hissəsində burada bir dənə cümlə var. Feyzullah müəllim ovqatı təlx qalxıb getdi. Yəni, nəyə görə qalxıb getdi, ona baxmalıyıq. Əzizada ki, ona baxıb heç bir şey demədi, bu ola bilər. Böyük oğul diqqətlə atasına baxdı, burada böyük oğuldan söhbət. Ata onun fikrinə əhsən dedi, xeyr, bunun ata-oğul münasibəti yox idi, cavabımız C variantı ən yaxşısı. Burada deyəsən, iki dənə mötərizə qoyulur, C variantı işarə ediblər. 19-cu sual. Ailənin xoşbəxtliyin əsas təməli qarşılıqlı hörmət və anlayışdır. Bəli, doğru fikirdir. Deməli, bəli. Çünki Bilal kişi təhsil haqqında da söz deyəndə də imkanı zəif olmasına baxmayaraq yoldaşı razı olur bir yol düşünürlər. Bir-birini başa düşürlər, kiçik oğlu söz fikirlər irəli sürür və hamısı birlikdə o fikirdə dəstəkləyirlər. Davamını siz yaza bilərsiniz, orada yer yoxdur məndə. Mətində tün qara hərflər verilmiş söz əsasında sxemi tamamlayın. Tün qara yoxsul baba. Yoxsul sözü tünd verilib. L, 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 yoxsul sözü. Yoxsul baba. Yəni, belə deyək, yoxsul adam mənasında işlənilib. Bizə deyək ki, ona əsasən cədvəli tamamlayın. Burada bu söz yoxsul həqiqi mənadadır. Həqiqi mənada olduğuna görə bunu digər mənada işlətməli həmin mətnindəkindən. Deməli, həqiqidir. Məcazi olaraq yoxsul fikir, yoxsul düşüncə
düşüncə sahibi olmaq yaxşı deyil. Həm yoxsul fikir, yoxsul düşüncə elədim və cümlədə işlətdim onu. Siz də özünüzə görə bir cümlə qura bilərsiniz, öz fikrinizə görə. Dinozavrlar niyə məhv oldu? Dinozavrlar tarixindən danışır. Dinozavrların ən böyüyündən, ən kiçiyindən və onların yaranmasından, nəyə görə məhv olmasından danışır. Mətni siz yenə də oxuyarsınız. Mən burada mətni oxumağa işimiz yoxdur. Deməli, nə edirik? Gəlirik. Sualları, ən yaxşı sualları oxuyurum. Mən yenə burada sualları qoyacağım ki, bax, qabağımda hər dəqiqə başı yuxarı gedib gəlməyim. Deməli, 21-ci sual. Mətnin hər 3 tərkib hissəsində verilmiş məlumatı müəyyən edin. Hər 3 tərkib hissəsində əslində dinozavrlardan danışır, dəyişən şəraitdən danışır. Yəni, oxuduğum qədərlə, çünki bu dövrə gəlib çatmayıblar, nəyə görə çatmayıblar, uyğunlaşmayıblar, yeməklərində problem var. Bəziləri deyir ki, hətta onların beyinlərində problem var ki, beyinləri həmin dövrə, o şərtlərə uyğunluq edə bilmirdi. Deməli, nə olacaq? Birinci, ümumiyyətlə, həm də nəsillərinin kəsilməsi. Əvvəldə də deyir ki, nəsillər kəsildi. Ortada deyir ki, uyğunlaşa bilmədilər, nəsilləri kəsildi. Və sonda da deyir ki, bunlar bu şəraitə uyğunlaşa bilmədilər, nəsilləri kəsildi. Bir mütləqdir, mənim saydıqlarıma görə suda üzmədən əsasda danışır, bitki mənşanları əsasda danışır, dəyişən şərait hər yerə danışır, dövrün adlandırması əvvəldə danışır. Deməli, cavabımız olacaq 1-4. Növbəti keçirik biz 22-ci suala. Üzərində rəqəm yazılmış hansı ifadə mətnindəki yerinə görə bir-birinə əvəz edilə bilər? Üzərində rəqəm yazılmış ifadələr, birincisi şəraitdir, biri o birincisi, deməli, bir dövrdür. Dövr. İki şəraitdir. Üç zamandır. Dörd. Dördüncü sözümüz hissədir. Beşinci sözümüz planetdir. Planet. Altıncı sözümüz var mı? Altıncı şərtdir. Deməli, deyir ki, hansılar dəyişsə, uyğunluq olar. Dövr nə zaman dəyişə bilər mütləq şəkildə? Dövr zaman. Çünki orada deyir ki, alimlər o dövrə, o zamanı mezozoy dövrü və yaxud dövr keçdikcə 1-3 mütləq dəyişə bilər. Hər hansı bir dəyişiklik baş verə bilməz. Deməli, 2 də nədir? Şəraitlə şərt sözü də ola bilər. Şərait olan cümləni oxuyaq. Deyir ki, dəyişən həyat şəraitinin onların mövcudiyyətinə imkan vermədi və yaxud dəyişən həyat şərti. Şərtlə. Burada gördüyünüz sinonim görün kimi 2 ilə 6-nı da götürə bilərik. Digər zaman, dövr bir-birinə, zamanla hissə də bir-birinə düşmür. Cavabımız 1-3-2-6 uyğun variant, bir dənə A variantında var. Növbəti, mətnə əsasən müəyyən edin. Nəhəng canlılar yer üzündə 100 milyon ildən artıq yaşamışlar. Nəhəng canlılar yer üzündə 100 milyon ilə, bəli, çünki 60 milyon il bundan qabaq məhv olublar. Ondan əvvəl 180 milyon qabaq deyir ki, var idi. 60 milyon il qabaq məhv olublar. Yerdə 120 milyon il qalır. Deməli, bir doğrudur. Dinozavrların bəziləri uçmağa başlamışdı. Bəli, bəziləri uça bilirdi, hər birinin ayrıca bir bacarıqları var idi. Dinozavrlar məhv olmaların səbəblərindən biri suda boğulmayıb, sadəcə şəraitə uyğunlaşmayıblar. Yalnız ot yemirdilər, başqa canlılar da yiyə bilirdilər başqa yerlərə. Çünki ona görə bəziləri deyir ki, bunlar məhv olub, çünki onlar yem tapa bilmirdilər artıq. Zaman keçdi, dinozavrlar fiziki dəyişikliklər baş verirdi. Bu doğru fikirdir. Bizə nə lazımdır? Bu tərəfdə mənfi, bu tərəfdə müsbətlər. Deməli, cavabımız 1-2-4 E variantı. 24-cü sual. Mətnə görə nəyi fakt hesab etmək olmaz? Deməli, dinozavrların yanında ən yırtıcı canlı olmasının xeyir, bu dəqiq deyil, yırtıcılardan biri idi. Planetimizdə sürülərin hakim olmasının bəli vaxtı ikən olub.
Güclü olmanın əslinin kəsilməsinə mane ola bilməməsi doğrudur. Kərəzlərin çəkisinin 10 tonlarda olmasının, çünki orada 38 ton var idi. Bitki örtüyünü dəyişdi, çünki onlar da özlərinə yem tapa bilmirdilər. Deməli cavabımız A variantı. Mətndə qarşısında hansı şərhə qoyulmuş ifadələr məcazi mənada işlənmişdir? Üçbucaq deməli yeriyərkən yerimək belə deyək də qaz kimi yerimək bu həqiqi mənadadır. Belə biri çıxırıq. Sonra ikinci olmalıdır. Keçirmə bataqlıqlarda keçirmək dairə işarəsi var. Bilir ki, dinozavrlar vaxtların çox hissəsini çaylarda, bataqlıqlarda keçirməyə başladılar. Vaxt keçirmək belə desə izah eləyəndə necə deyirlər, yuxu tutur. Vaxt keçirmək birlikdə məcazi məna olduğuna görə dairə olan məcazi mənadadır. İkinci sözümüz var bizim. Ulduz işarəsi var. Güclü quyruq. Bu həqiqi mənadadır. Bunu da çıxırıq. Burada bir dənə məcazimiz var. Bir dənə burada məcazimiz var. Romb işarəsi var. Nəhəng kələs həqiqi mənadadır. Bunu da çıxırıq, bunu da çıxırıq. Cavabımız C qalır, amma 4-cüyə baxaq. Yol kəsmək, yəni qabı qarşısını almaq deməkdir. Ona görə cavabımız C variantı, yol kəsmək də məcazi mənadadır. Növbəti gəlir bizə. Nə gəlir? Mətndə nəhəng canlıların məhv olmasına səbəb kimi hansılar götürülə bilər? Götürülə bilər iqlim dəyişkənliyi və relyef dəyişkənliyi. Orada bildirilir ki, sizə iqlim dəyişkənliyi yem tapa bilmirlər və daha doğrusu iqlim dəyişkənliyi quruya öyrəşə bilmirlər. Relyef dəyişkənliyi qabağına dağlar çıxır, bunlar yemək tapa bilmirlər. Hədsiz güclü olmaları deyil, otlarla qidalanma deyil, digər canlılara qidalanmalı deyil. Yəni relyef dəyişdikcə qabaqlarına dağlar çıxır, dağlar yaranırdı deyə. Bunlar bir yerdən başqa yerə gedə bilmirdilər, çünki çəkiləri çox ağır idi və özlərini gəzdirə bilmirdilər. Ona görə cavabımız olacaq 1-3 D variantı. Növbəti 27-ci sual. Çərçivədə verilmiş ifadə hansı cümlənin tərkibində işlənmiş sözlərlə ya? Çərçivədə verilmiş ifadə qida ilə keçindiyindən. Ki qida ilə, baxın. Qida ilə keçinmək o deməkdir ki, yalnız qida yemək. Yəni ancaq bir şeylə ayaqda qalmaq mənasındadır. Hər gün işə gedərkən yenə bu deyil. Çətinliklərə baxmayaraq bir tərəf dolanırdı, bəli, keçinirdi. Nəvələri ilə bir-bir yola getmək deyil, Tofiqin yola getmək, keçinmək deyil. Özdə buradakı keçinmək ac qalmamaq mənasındadır. Bu olmaz. İki qardaş bir-birinə dolanmır, bu yola getməmək mənasındadır. Şərimə axıra otarır, aldığı məvacib də yaşayırdı. Yaşamaq, yəni keçinmək, dolanmaq mənasında ac qalmırdı, ölmürdü. Deməli cavabımız E variantı 2-5. 28-ci sual. Klassdır. Mətnin sonuncu abzasının məzmunu ilə bağlıdır. Mətnin sonuncu abzasında alimlərin əsasən iqlim dəyişikliyinin bunların nəslin kəsilməsinə gətirdiyini göstərir, bataqlıqların azalmasını göstərir, qida çətinliyini göstərir. Çünki onlar qida tapmaq üçün bir neçə yol uzaqlara getməli idilər. Ona görə bu onlar üçün qeyri-mümkün idi. Deməli, ona görə dağ silsiləsinin yolları kəsməsi və qida tükənməsi bu haqda son abzasda qeyd olunub alimlərin fikrinə görə. Göllərin quruması deyil, üzməyi öyrənmək də deyil. Çünki belə deyək də, məsələ göl deyildi. Məsələ ac qalırdılar və qida tapa bilmirdilər. Deməli, cavabımız 1-2 A variantı. Növbəti 29-cu sual. Uşaqlar, mətni diqqətlə oxuyun ki, çalışmaları işləyəndə probleminiz az olsun. Yoxsa belə probleminiz çox ola bilər. Mətni başa düşün. Planetdə baş vermiş ekoloji, deməli, mətnə əsasən belə hökm vermək. Planetdə baş vermiş ekoloji çirklənmə bəzən çirklənmə deyil, dəyişiklikdir. Dinozavrlar arasında yaşamaq uğrunda mübarizə, xeyr, onlar bir-birinə mübarizə aparmayıblar. Yeni təbii şəraitə uyğunlaşa bilməmək nəhəng canlıların məhv olmasına səbəb edir. Çünki deməli 3 düzdür. Çünki iqlim dəyişikliyi dəyişməsi qida çatışmazlığı növbəti başqa nə var idi? Təbiətə yeni şərtlərə uyğunlaşa aşa bilməmək
dinozavrları məhv etdi. Etdi. Növbəti 30-cu sual, bu sınağın son sualı. Təbii şərait canlıların fiziki cəhətdən dəyişməsinə təsir eləyir. Bəli. Bəziləri dinozavrların bəziləri uça, bəziləri üzə bilirdi. Dedi, bəziləri suda quruda yaranırdı. Bu da həmin dövrün təbii şəraitinə görə idi. Bununla da 5-ci sınağımız bitdi. Növbəti videolarda görüşürüz.